Dövlət ümumi təhsil müəssisələrində müddətsiz müqavilə ilə işləyən müəllimlərin iş yerinin dəyişdirilməsi müsabiqəsi üzrə elektron ərizələrin qəbuluna start verilib. Amma əsas məsələlərdən biri yenə də gənc müəllimlərin bölgələrdə çalışmaq istəməməsidir. Əksəriyyət daha çox Bakı, Sumqayıt və Abşeron məktəblərində dərs keçməyə çalışır. Elə bu məqamı nəzərə alaraq yer dəyişmə qaydalarında ciddi yenilik edilib. Ağdam rayon sakini 26 yaşlı Kəmalə Quliyeva 2019-cu ildə Azərbaycan Dillər Universitetinin İngilis dili müəllimliyi ixtisasını bitirib və elə həmin il Qubanın Uçqar kəndində olan Xaltanda işləməyə başlayıb. Bir il sonra yer dəyişməyib, amma çox uzaqlaşmayıb. Bu dəfəki iş məkanı Qubanın Kürkün kəndində olub. Artıq burada 2 ildir dərs keçirəm və həqiqətən də uşaqlar alışmışam. Onlar da mənə alışıb. E, doğrudan da hər birini ayırıqda çox istəyirəm. İşlədiyim məktəb e, Ağdam rayonundan 5 3 kilometr uzaqlıqda yerləşir. Kilometrlərlə uzaqda işləmək fədakar e, insanların işidir. Hal-hazırda kirayədə qalıram e, bu kənddə. Kirayədə qalmaq, kənd mühitinə öyrəşmək, qışda palçığa batıb, yayda toz udmaq hər kəsin seçimi olunur. Elə bu səbəblərdəndir ki, hər il yer dəyişmə prosesində edilən 3000-ə yaxın müraciətin böyük hissəsi rayonların kəndlərinə payına düşür. Bu isə mövcud şəraitin həmin müəllimləri qane etməməsindən irəli gəlir. Rayonlarda çalışan müəllim lər müvafiq e, şəraitsizliklə üzləşirlər. Burada təbii onların e, yaşam şəraitindən gedir söhbət. Onlar e, müvafiq olan rayonlarda çıraı ev tapmandılar. E, e, eyni zamanda onlar bilmir, məsələn Ucluqar e, dağ kəndidir və ya Ucluqar rayonudur. Gediş-gəliş, məktəblərlərsə məsafə e, onlar üçün çətinlik törədir. Gənclərin yer dəyişməsin qarşısını almaq məqsədi ilə yalnız həmin ərazilərdə daimi yaşayan şəxslər işə qəbul edilməlidir ki, şagirdlər tam olaraq müəllimlə işləyə bilsinlər. Hal-hazırda orta təhsil məktəblərində çalışan müəllimlərin əmək haqqları yetərli deyil. Biz onların dərs stavkasını 18 saatdan 12 saata salmaqla həm də onların biz əmək haqqlarını artıracağıq və insanlar Bölgələrdə belə olsa, müəllim kimi işləməyə gedəcəklər. Əmək haqqı ilə yanaşı, əlavə gəlir mənbəyinin olmaması da regiondan qaçıran səbəblərdən hesab edilir. Sumqayıtda və ya Bakıda və ya Gəncədə bunu necə biləcəyik? Həmin şəhərlərdə müəllimlərin daha çox repetor fəaliyyəti ilə məşgul olmaları üçün imkan var. Yəni məsələn, rayonda daha az uşaqla məşğul ola bilsə, böyük şəhərlərdə bu daha çox uşaqla məşğul ola bilər. Yəni bu amillər təbii ki, onların fikirlərinə əsaslı şəkildə təsir etmiş olur. Bakı, Sumqayıt və Abşeron məktəblərinə vakant yerlər üçün müraciətlərin çoxluğunu nəzərə alan Təhsil Nazirliyi qaydalarda ciddi dəyişiklik edib. Yerini bölgədən mərkəzə dəyişmək istəyən 3-lə qədər stajlı müəllim iş yerini tərk etməli, yenidən müəllimlərin işə qəbulu üzrə müsabiqədə iştirak etməlidir. 3-dən artıq yalnız çarşənbə nar müəllimlərin yer dəyişməsinə iştirak edərlər. Digər belədi ki, şəxslər yer dəyişmədə iştirak etmək istəyirlərsə, onlar yerlərindən imtina etməlidirlər, işdən çıxmamalıdılar və onun ardınca E, miq imtahanı daştıraçıdı, baltopli vəndən vakansiya iştirak edə biləcək seçimlə iştirak edə bilərlər. Bu çox ciddi ədalətli yanaşmadır. Müsabiqə qaydalarına edilən başqa bir dəyişikliyə əsasən, bu il vakansiya seçimi zamanı ilk olaraq şəhid ailələrinin üzvlərinə yer seçmə imkanı veriləcək. İş yerini dəyişmək istəyən müəllimlər mayın 4-ü səhər saat 11-ə qədər miqeduaz saytına daxil olaraq müraciət edə bilərlər. Səbinə Qurban Royal Muğan oğlu Zarpolatov Heydər Həsənov ARB xəbər.